İlman müəllim, siz Xocalı rayonunun icra hakimiyyətinin sədriydiniz də, mən bildiyimi görə. Bilirəm, yada salmaq bunları çətindir, amma yenə də əgər bağışlayın, əgər olarsa, danışa bilərsiniz bu axırıncı hadisələr, bu Xocalını ermənilərin götürülməyi və ümumiyyətçi nədən başladı? Xocalının ermənilər tərəfindən alınması, zəbt olunması, mən açığın deyim, bu başlamışdı 91-ci ilin avqust ayının axırlarından. O vaxta qədər təşəbbüs bizim əlimizdə idi. Biz tikirdik, qururduq, yaradırdıq, üstünlüyümüz çoxudu. Keçmiş xan kəndinə gedib gəlirdik, düzdür, mühafizə ilə də olsa gedib gəlirdik. Ermənilər yavaş-yavaş bizim gücümüzü hiss eləməyə başlamışdılar. O dövrdən sonra Respublikada hansı bir qüvvə isə, nəyə görə isə elə bir oyun törətdi ki, biz bütün Dağlıq Qarabağda təşəbbüs əldən verdik. Bütün Dağlıq Qarabağda. Kəndlərimiz bir-bir başladı boşalmağa. Bir-birinin ardınca kəndlərimiz başladı yandırılmağa, boşaldılmağa, millətimiz qırılmağa, qovulmağa. Çox təəccüblüydü ki, Respublikanın hakimiyyət orqanları, hüquq mühafizə orqanları, kim ki bu işinə məşğul olmalıydı həmin orqanlar, bu məsələyə belə bir növ laqeyd barmaq arası baxırdılar. Sanki belə də olmalıymış bu. Və ən nəhayət Xocalı hadisəsinin, Xocalı faciəsinin başlanması günlərində, ərəfəsində, ərəfədə. Axırıncı dəfə Xocalıya vertolyot, hərbi vertolyotlar, çörək, yanacaq gətirdi, Gəncədən uçdular, fevral ayının 13-də. Həmin vertolyotların köməyinə bir 200-300 nəfər qadın, uşaq, xəstə, qoca çıxarda bildik Xocalıdan. Şükür ki, onları çıxartdıq hələ. Bir dəqiqə, üzr istəyirəm, sözünüzü kəsirəm. O sizin də avqust ayını dediniz, 91-ci ilin avqust ayını. O vaxtacan Stepanakertdə o ork komite var idi? O vaxtacan Stepanakertdə təşkilat komitəsi işləyirdi. Özü də pis işləmirdi. Fəaliyyət göstərirdi. Mən bir söz nəyi demək istəyirəm? O dəyişməyin, o sizdə düzə ki, birdən-birə dəyişdi və biz başladıq. Təşkilat komitəsinin oradan getməyi ilə biz bütün təşəbbüsü əldən verdik. Ondan təşkilat komitəsinin ardınca tikinti işlərimiz başladı dayanmağa. İnşaat işlərimiz dayandı, təminatımız dayandı. Yavaş-yavaş bütün nazirliklər filan hamısı əyağın başladı Dağlıq Qarabağdan çəkməyə. Axırıncı dəfə Xocalıya yolla, asfalt yolla, maşın yolu ilə axırıncı dəfə noyabr ayının 30-unda getmişik. Bağışlayın, oktyabr ayının 30-unda getmişik. Oktyabr ayının 30-undan sonra noyabr ayının 1-indən fevral ayının 25-inə qədər Xocalıya nə yeganə nəqliyyat növü vertolyotu. O da olanda. Yanvarın 28-ində axırıncı mülki vertolyotların Xocalıya uçuşu oldu. Yanvarın 28-ində. Ondan sonra fevralın 4-ündə və 5-ində bizə vertolyotlar çörək gətirdi. Sonra 9-unda, axırıncı dəfə 13-ündə. 13-ündən Xocalı yandırılmağa başlayana qədər, yəni fevralın 25-inə qədər hər gün bizə vəd olunmasına baxmayaraq, hər gün söz verilməsinə baxmayaraq ki, bugün yol açılacaq, sabah yol açılacaq, səhər vertolyot göndəririk, bu saat göndəririk. Bizim Azərbaycandan, ümumiyyətcə xarici aləmdən tamamilə əlaqəmiz kəsildi. Biz təcrid olunmuş halda yaşadıq, dözdük. Fevralın 23-ündə mən kəndin çörəkxanasında olan axırıncı un kisələrinin ağzını açdırdım. Hər ailəyə 1 kilo, 2 kilo hesabı ilə ailənin sayından asılı olaraq un payladım ki, uşaqlar acından ölməsinlər. Fevralın 25-i, 24-ündə Respublika, Ağdamda yerləşən Respublika qərərgahına, sonra rasiyalar vasitəsilə bütün eşidənlərə məlumat verdim ki, bizdə olan məlumata görə bu məlumatı da bizə tutulmuş erməni əsri verir. Ermənilər Sumqayıtın il dönümü münasibəti ilə Xocalını məhv eləyəcəklər. Əməliyyat hazırdır. Bizi xilas eləyin. Vertolyot göndərin, heç olmasa qadınları çıxardaq, uşaqları çıxardaq. Heç bir tədbir görən olmadı. Fevralın 25-də saat, axşam saat
9'un yarısında, yani 20-30 dakikada təxminən. Bağışlayın, fevralın 25'inə Xocalı'da ne kadar adam var idi? Fevralın 25'inə Xocalı'da en azı 3000'ə kadar adam vardı. 3000'ə kadar adam var. Bu kalan hissə əvvəlcə az-az da olsa tədricən çıxardılmışdı. Qadın, uşaq, xəstə, qoca, kişilərin müəyyən hissəsi keçmişdi. Ağdam tərəfə qayıda bilmirdi vertolyot olmaması yüzündən. Bağışlayın, söz bizi kəsdi mi? Bəli. Demek fevralın 25'inde... Demek haber vermişdi siz evvelce de. Bəli, ben haber vermiştim ki, hadisə gözlənilir. Bizə verilən məlumata görə həmin əsir tərəfindən əməliyyat hazırlanıb, çox güclü əməliyyat. Xocalı məhv olunmalıdır. Sumqayıtın il dönümü münasibəti ilə, Sumqayıt hadisəsinin. Bizi xilas eləyin, tədbir görün. Heç bir tədbir görülmədi. Akşam saat 20-30 dəqiqə iradələrində Stepanakertdəki 366-cı polka, Sovet ordusunun polkuna məxsus. 25-ində. Bəli, 25-ində. 25-ində 26-sına keçən gecə. 25-ində 26-sına keçən gecə. Hərbi texnika, BMP-lər, BTR-lər, BRDM-lər, hətta tanklar artıq başladılar Xocalını mühasirəyə almağa. Hər tərəfdən. Mühasirə əməliyyatı 2 sahada qədər davam elədi. Mövqeylərini tutdular, düzdür, yaxınlaşmırdılar. Haradaysa 1 kilometr, kilometr yarım, 2 kilometr məsafədən var belə. Mövqeylərini tutdular, mühasirəni yaratdılar. Gecə saat 11-in yarısı olardı. Bəlkə bir neçə dəqiqə səhv eləyəm. Atəş başlandı. Bağışlayın, üzr istəyirəm. Bəs bunu görə-görə ki, məsəl üçün tanklardır, BTR-lərdir, bu mühasirəyə alır Xocalını. Bəs niyə biz tərəfdən onlara bir atəş açılmadı ya bir tədbir görülmədi? Demek bizde həmin hərbi texnikanı vurmaq için, onlara müqavimət göstərmək için, onlara karşı durmaq için Xocalıda heç bir silah növü yok idi. Heç bir şey yok idi. Heç bir şey. Bu bir. İkinci bir tərəfdən onlara müqavimət göstərilməkdi Azərbaycan tərəfindən, Ağdam tərəfdən, Şuşa tərəfdən, müxtəlif silahlarla erməni yaşayış məntəqələrinə atəş açılmalıydı ki, əməliyyat pozulsun, onların başı qarışsın, biz heç olmasa bir neçə saat vaxt qazanaq, bəlkə xilas olduq. Biz bir tərəfdən də onu görə-görə, həm də qeyrətimizə sığışdırmırdıq ki, çıxıb qaçaq, deyirdik ki, bəlkə bu nə isə bir provokasiyadır, bəlkə nəyə görə isə gəliblər, bəlkə nə isə hiss eləyiblər, bəlkə bizi qorxuzmaq üçün eləyirlər. Atəş başlayanda artıq hiss elədik ki, bizi məhv eləyəcəklər. Ona görə ki, atəş eyni zamanda bütün hərbi texnikadan başlandı, eyni zamanda. Yer göy lərziyə gəlmişdi. Tərpənmək mümkün deyildi. Hər tərəfdən BMP-lərlə, başqa silah növləri ilə, aqnamyotlarla başladılar kəndi yandırmağa. Bizim kəndin ətraf hissəsində çox taxta evlər vardı, fin evləri, çex evləri falan belə. O evləri başladılar yandırmağa. Bizim döyüşçülər, həmi milli ordunun döyüşçüləri, həmi milisitçiləri, həmi cəmaat layiqli müqavimət göstərdilər. Xeyli, 2 saata qədər vuruşdular. Nə qədər oğullarımız, iyi oğullarımız qaldı döyüş meydanında. Sizin yəqin xəbəriniz var da ki, elə o vaxtlar Azərbaycan televiziyasında belə bir məlumat verildi ki, bir nəfər rəhmətə gedib, bir nəfər yaralanıb və sabahsı gün deyildi ki, Xocalını qaytarmışıq. Bu barədə sizin fikrinizi? Qəribə burasıdır ki, erməninin bir toyuğuna daş atırlar. Götürür böyük bir toyuq fermasını, ya böyük bir insanlar, adamlar yaşayan binanı, Azərbaycanlılar yaşayan uçmuş binanı çəkir, görsədir bütün dünyaya ki, bizi qırırlar, bizə kömək eləyin. Özləri bizi qıra, öldürə-öldürə, bizi öldürdüklərin çəkib dünyaya nümayiş elətdirirlər ki, bizi öldürürlər, bizə kömək eləyin. Biz məhv olduğumuz halda, biz qırıldığımız halda, biz öz faciəmizi heç kimə görsədib, heç kimə demək istəmirik. Bilmirəm, bu kimə lazımdır, bu kim üçün sərfəlidir, xalqın bu faciəsini gizləmək, hadisələri gizləmək, obyektiv məsələləri, biz demirik ki, şişirtmə nə isə düzəltsinlər, versinlər. Olan şeyin heç olmasa, hamısında olmasa bir 10%-in, 20%-in, 30%-in xalqa düzgün desinlər ki, nə olubdur, nədir? O xəbəri biz eşidəndə artıq... Hansı xəbəri? O xəbəri ki, Xocalıda
dünən akşam olan hücum nəticəsində 2 nəfər həlak olub, erməni yaraqlıları geri oturdulubdur. Xocalı indi bizimkilər tərəfindən müdafiə olunur. Biz onda bizdən minə qədər adam qırılmışdı, 300 nəfərdən çox əsir düşmüşdü, 200 nəfərdən çox yaralı Ağdama gətirilmişdi. Millət qırılırdı, hamımız Ağdamda oturub həmin xəbəri eşidirdik. Və məhəttəl qalırdıq ki, kimdir bu xəbəri yayan, kim veribdi bu məlumatı? Bəs sonra o qalan cəmaat Xocalıdan çıxa bildi heç olmasa bir neçə nəfər? Qalan cəmaatı biz, qadınları, uşaqları, qocaları qışın günündə o buzlu çaydan, sudan keçirdik. Meşə ilə, meşənin içi ilə, qarın içi ilə təxminən 10 kilometrdən çox gətirdik. Gecə? Gecə. Səhər açılanda Ağdamın 2-3 kilometrliyində idik biz. Bəli. Ancaq təəssüf olsun ki, bizim qabağımıza köməyə gələn olmadı. Biz də açıqlıq sahəyə çıxdıq. Meşə yoxdur artıq orada. Bir tərəfdən də hava işıqlaşdı, səhər açıldı. Deməyəsən, ermənilər bizi elə orada gözləyirmişlər. Bütün təpələrdə, yüksəkliklərdə özlərinin hərbi texnikasının, pulemyotların qurub orada bizi gözləyirmişlər. Və orada başladılar bizi kütləvi surətdə qırmağa. Qadınları, uşaqları, xəstələri, qocaları, hamını. Belə heç kimə yazıq gəlmədən, güzəştə getmədən, heç bir insaniyyət olmadan körpə uşaqların ağzına doldururdular güllərini, təpəsini atırdılar. Yəqin ki, siz o kadrları çəkmisiniz, özünüz gördünüz hamısı. Faşizm belə olmayıbdır. Bu, erməni faşizmidir. Demək, dünyada erməni faşizmindən dəhşətli faşizm olmazmış. Biz gördük onu gözümüz. Çox sağ ol. Mən nəhayət belə bir sual. Bu, çox adamı maraqlandırır ki, Qarabağda Xocalı yeganə bir strateji obyekt idi ki, orada aeroport var idi. Aeroportun taleyi bəs necə oldu? İndi onu öyrənmək istəyirəm ki, ermənilər indi onu işlədə bilir. Bəli, aeroport hal-hazırda ermənilərin əlindədir. Düzdür, hələ təyyarələri uçmur ora, ancaq vertolyotları artıq ora düşür. Bu yəqindir. Xocalı elə bir strateji mövqe idi ki, Xocalını Azərbaycan saxlaya bilsəydi, erməni heç vaxt Qarabağı ala bilməyəcəkdi. Xocalı əldən çıxdı, bana belə gəlir ki, Xocalı Qarabağın onurğa sümüyü idi, dayaq nöqtəsi idi. Çünki biz elə bir mövqeydə yerləşmişdik ki, aeroport, dəmir yol, magistral şose yolu. Biz o kiçik bir Xocalı, 6-7 min əhalisi olan Xocalı, 60-70 min əhalisi olan Stepanakertlə, bütöv əskərən zolağın, Xoramurtdan başlamış Naxçıvanika qədər, o zolağın arasını kəsmişdik, bir-birindən aralayıb saxlamışdık. Ancaq... Bizim bu dərdimizin əsas səbəbini siz nədə görürsünüz? Bizim bu dərdimizin əsas səbəbini mən açığın deyim, gizlətmək də istəmirəm. Çünki biz bəlalarımızı malalayıb, gizlədə-gizlədə bu bəlaya gəlib düşər olmuşuq. Respublikamızda yersiz, belə nə cür deyim, düşüncəsiz halda gedən hakimiyyət mübarizəsindən, hakimiyyət uğrundan mübarizədən görürəm. Bir respublikada bir prezident olar. Xalq bir nəfərə səs verər, onu seçər, o da xalqın ağıllı idarə eləyər. Və qalanlar da ona kömək eləyər. İndi bizdə elə olubdur ki, bilmirsən, prezident kimdir, o birisi kimdir, müxalifət kimdir, hansı düz deyir, hansı yalan deyir, kim hansı məhzəbə qulluq eləyir, kimin məqsədi nədir. Bu Xocalı faciəsin biz bilmirik kimin boynuna yazaq. Bilmirik bunu o adamların boynuna yazaq ki, onlar prezidentin kürsüsünü daha da laxlatmaq üçün istifadə elədilər prezidentin onlara verdiyi hüquqlardan, bizi güdaza verdilər, qırdırdılar. Bilmirik bunu prezidentin boynuna yazaq ki, prezident gələcəkdə həmin adamları günahlandırsın ki, bax, mən sizə səlahiyyət verdim, siz getdiniz, Qarabağ Xocalını qoruya bilmədiniz, indi biz sizi mühakimə edirik. Bilmirik Müdafiə Nazirliyinin boynuna yazaq ki, fundamenti olmadan palçığın üstündə gətirib, qranitdən bir şey qruplar adında qoyublar Müdafiə Nazirliyi, heç bir şey olmayan bir nazirlik. Biz bilmirik bu faciəmiz kimin boynuna yazılacaqdır, tarix gələcəkdə kimi günahlandıracaq bunun üçün. Çox sağ olun.